Evin yanında o qədər bağça olurlar. Bilmirəm sən bu bağçada nə tapırsan da. Sözlə başa salmaq çətindir. Gedə özündür. Ünvan: Bakı Nizami rayonu, İsmail Məmmədov küçəsi 13, Xalqlar Dostluğu metrosunun yaxınlığında. Əlaqə nömrəsi 012 571 69 85 077 366 88 33. Yolunuzu gözləyirik. Övlad Tarnizi mütəxəssislərə həvalə. Sunay Körpələr və Uşaq Bağçası kollektiv olaraq sizi gözləyir.